Salam, hər vaxtınız xeyir olsun. Yemək resepti kanalına xoş gəldiniz. Bu videoda mən dadlı qazan kotleti hazırlayacağam. Keçək hazırlanma qaydasına. Əvvəlcə 5 ədəd kartofu bu şəkildə 4 yerə bölürəm. Bir baş soğanı xırda-xırda doğrayıram. Bir ədəd qabığı öncədən soyulmuş pomidoru kub-kub doğrayıram. $500 qramlıq mal qiyməsinin üzərinə bir baş çəkilmiş soğan, 1/4 çay qaşığı qırmızı istiot, 1/4 çay qaşığı qara istiot, 1 çay qaşığı duz və 1 ədəd yumurta əlavə edib qarışdırıram. Kotletlərə bu şəkildə forma verib taxtaya düzürəm. Bir dolu yemək qaşığı ərinmiş kərə yağı əlavə edirəm. Daha sonra soğanı əlavə edib biraz qovururam. Kotletləri düzürəm. Qapağını örtürəm. Doğradığım pomidoru əlavə edirəm. Kartofları əlavə edirəm. Üzərinə yarım stəkan su əlavə edirəm. Zövqə görə üzərinə ət otundan istifadə edirəm. İzlədiyiniz üçün təşəkkür edirəm. Videonu bəyəndinizsə, like atmağı və kanala abunə olmağı unutmayın.